Aleykum selam ve rahmetullah. Kardeş soruşur ki, bir insan eğer rüqiyə edirsə, onun müqabilində pul ala bilər mi? Və ya rüqiyə olunan bir kəs rüqiyə edənə pul verə bilər mi? İlk öncə bilməmiz lazım olan məsələlərdən biri budur ki, qardaşlar, Allahın endirdiyi Quran-ı Kerim, Allahın danışmış olduğu sözləri şəfadır. Möminlər üçün şəfadır və Allah Əzzə və Cəllə Quran-ı Kərimi şəfa olaraq endirmişdir. Sünnədə də həmçinin valid olan zikirlər və dualar hansı ki edilir, onlarla rüqiyə eləmək olar. Çünki hər biri Allahın izni ilə şəfadır və Allah Subhanahu wa Taala onlarla insanlara şəfa verir. İnsanın oxuduğu rüqiyənin müqabilində pul ala bilərmi? Bəli, bu şəriətdə icazəlidir. Və buna dəlil də Əbu Said Əl-Xudri radiyallahu anhın hədisidir ki, hansı ki Əbu Said Əl-Xudri radiyallahu anhın rəvayət edir ki, bir qövüm onları çağırır ki, bizim qövümümüzün başçısın əqrəb sancıb və ya hər hansısa bir zəhərli həşərat sancıb, sizin çərinizdə rüqiyə oxuyan varmı? Əbu Said Əl-Xudri radiyallahu anhın özü gedərək onu rüqiyə edir və onun müqabilində onlara deyir ki, siz bizə hər hansısa bir şey ödəməlisiniz ki, bunun müqabilində rüqiyə oxuyaq. Və alimlər bu babdan, buradan deyirlər ki, qardaşlar, rüqiyənin müqabilində insan hər hansısa bir şey ala bilər, oxuduğunun müqabilində. Lakin məsələdə ixtilaf nəydədir? Alimlər deyir ki, qadağan edən alimlər deyirlər ki, insan hər məclis üçün, hər məclis və ya hər rüqiyənin oxunması üçün pul təyin etməməlidir. Yəni, saadı bu qədərə oxuyuram. Və ya gün ərzində bu müddətə, bu vaxta filan qədər pul tələb eləməsi alimlər deyir ki, bu düzgün deyil. Lakin icazəli görən alimlər deyirlər ki, bu həkimin insanı müalicə etməsinə bənziyir. Necə ki, həkim müalicə etdiyi zaman, onun müqabilində pul alır, eləcə də rüqiyə edən onun müqabilində pul ala bilər. Alimlərdən bəziləri isə şərt qoymuşlar ki, əgər xəstə sağalarsa və bu rüqiyənin təsiri tam bir şəkildə hasil olarsa, o zaman pulu almasında və pul deməsində heç bir problem yoxdur. Lakin müsəlmanlara və qardaşlara lazım olan və bilməmiz lazım olan odur ki, qardaşlar, insan çalışmalıdır, insaflı olsun bu məsələlərdə. Həddən artıq olan qiymətlər qoymasın. Hər bir qardaşın və hər bir müsəlmanın gücü çata biləcək və ona ödəyə biləcək bir miqdar söyləsin ki, həm özü onu öz dolanışığı və ailəsinin ruzusu kimi, iş kimi qursun özün üçün əgər bu işlə məşğul olursa və şəri rüqiyə edirsə və həmçinin qarşısında olan xəstə qardaşa da yardım etsin. Çünki qardaşların hamısının halı eyni deyil. Kasıb və imkanı çatmayan qardaşlar da olur. Onlar xəstə qalmalı deyil, qardaşlar. Ən üstünü və ən yaxşısı odur ki, insan bunu heç bir müqabilsiz ixlasla Allah üçün eləsin. Və bunun da faydası daha böyük olar. Lakin pulu tələb etməsində də heç bir problem yoxdur. Və alimlər deyir ki, bu həkimin müalicəsi kimidir. Necə ki, həkim müalicə etdiyi zaman pul alır. Eləcə də bu müalicə yolunda pul almaq olar. Lakin yenə qeyd elədiyimiz kimi qardaşlar, qardaşlara kömək etmək hər birimizə, hər bir müsəlmana lazımdır. Yoxsa həmin qardaşın xəstə qalmasına göz yummaq olmaz.